Українці, сьогодні прощена неділя. День, коли ми завжди просили пробачення. Один в одному. У всіх людей, у Бога. Bugün bağışlanan bazar günüdür, amma yüzlərlə, yüzlərlə qurbanı bağışlamayacağıq. Minlərlə, minlərlə xəsarət alan var və Allah bağışlamayacaq. Bugün yox, sabah da yox, heç vaxt. Bağışlanmaların əvəzinə qiyamət günü olacaq. Bu sözləri Ukrayna prezidenti Volodymyr Zelenski xalqa növbəti müraciətində deyib. Volodymyr Zelenski deyib ki, Ukrayna silahsız insanların güllələnməsini əff etməyəcək. Bugün biz Oxmatdit üzərində hava hücumundan müdafiə sistemlərimizin vurduğu raketi bağışlamayacağıq. Silahsız insanların güllələnməsini bağışlamayacağıq. İnfrastrukturumuzun məhv edilməsini Ukrayna prezidenti deyib. Əksər komplekslər hələ 10 illiklər əvvəl hələ Sovet hakimiyyəti tərəfindən tikilib. Onlar şəhərdə tikilib. İndi onlar normal şəhər mühitinin ortasındadırlar. Orada minlərlə insan işləyir. Yaxınlıqda yüzlərlə, minlərlə insan yaşayır. Bu isə qətildir. Qəsdən adam öldürmə, dövlət başçısı bildirib. Zelenski vurğulayıb ki, heç bir dünya lideri Rusiya Müdafiə Nazirliyinin dünənki bəyanatına reaksiya verməyib. Mən heç bir qərb siyasətçisindən bu açıqlamaya reaksiya eşitməmişəm. İşğalçıların cəzasızlıq hissini düşünün. Onlar planlaşdırılan vəhşilikləri elan edirlər. Niyə? Çünki heç bir reaksiya yoxdur. Sanki qərb liderləri bu axşam, bu gün yoxa çıxıblar. Ümid edirəm ki, sabah bunu hiss edəcəksiniz, deyəcəksiniz. Prezident dünya liderlərinə müraciətində belə deyib. Pobudovani desetiletiya tomu, ще радянською владою, pobudovani u mistah, a zaraz vony posered zvyčajnogo miskogo середовище. Там працюють тисячі людей, сотні тисяч живуть поряд. І це вбивство, свідоме вбивство. І я не почув сьогодні реакції від жодного лідера.